Sadece partnerimizle evlenmirik, onun ailesiyle evlenirik. Harda daha az problemle karşılaşarak, kaynana kaynana statüsünde kaldığında, gelinde gelin statüsünde. Yok ayrılmalısan ayrıl, yani ayrılsan daha yaxşı olar diye bir müdaxilede bulunsam. Atanası benim yanıma gelecek ama farklı bir şekilde gelecekler. Bunu hamımız yaxşı bilirik. Kaynana gelini için o benim kızımdır, gelinim değil. Gelin de kaynanası için o benim anam olacak, kaynanam değil tarzında ifadeler işletseler de. Hər vaxtınız xeyir olsun dostlar. Münasibətlər mövzusunda uzman psixoloq Günara Muxtarova ilə bizim ikinci videomuzdur. Günara xanım, biz o dəfə çox maraqlı bir yerdə dayandıq. Hı-hı. Bu partnyorların bir-birlərinin sərhədləri barədə məlumatlı olması. Ancaq bəzən görürsünüz ki, könüllü şəkildə bir tərəf digər tərəfə güzəştə getməyə maraqlı olur. Aha. Yəni partnyoru dəyişdirməyə çalışmaq və yaxud da ki dəyişimə hazır olmaq. Yəni bax bu bu nə şəkildə balanslaşdırılır yəni. Müddətdirmi ki hamı öz sərhədlərində möhkəm-möhkəm dursun? Əlbəttə ki hər bir münasibətdə tolerans dediyimiz məsələ işin içinə girir. Əlbəttə ki sərt bir şəkildə yox bu mənim sərhədimdir. Sənin buraya qədər gəlmə haqqın var, burdan sonrası mənə aiddir. Yəni münasibətdə tolerans olmasa düşünürəm ki ya da bir kompromisə durumu olmasa düşünürəm ki zaten o ilerleme durumu biraz daha ləng gedər və ya da getməz. Əlbəttə ki müəyyən zamanlarda tolerans olmalıdır, amma dəyişdirmək çox başqa bir ifadədir ki tolerans dəyişdirmək eyni şey deyil. Mən necə ki empatiya ilə fədakarlıq. Yəni biz insanlardan işdirik, empati adı altında fədakarlıq edib özünü ödünç verir. Davamlı yox mənim ona. Yəni empati içində mənim ona yazığım gəldi cümləsi olmamalıdır. Bu artıq fədakarlıqdır və da ödünçə girir. Mövzudan biraz kənar olsa da bunu əlavə eləmək istədim, biraz daha aydınlatıcı olsun. Bəli. Amma eyni şey burada tolerans göstərdim deyə dəyişdim olmamalıdır cümlənin sonunda. Hı-hı. Tolerans göstərib onu anlamağa çalışmaq ola bilər ki, sən niyə bunu istəyirsən məndən? Yəni, niyə dəyişməmi istəyirsən və yaxud da ki, mənim dəyişimim sənə nə qatacaq kimisindən? Dəyişim də dediyimiz, əlbəttə mən burada sadəcə bunu qadınlar eləyir münasibətdə ya da kişilər eləyir deyib bir haqsızlıq içərisinə girmək istəmirəm və cinsiyyət ayrımı eləmək istəmirəm. Əslində bu qarşılıqlı olur. Kifayət qədər bəylərin də bunu elədiyini görürük, xanımların da. Hansı tərzdə eləyir, indi oraya gəlmək istəyirəm. Məsələn, genelde böyle olabilir. Dəyişim söz konusu olanda artık bir partnerlardan biri dəyişim isteyende ya da partnerini dəyişmeye çalışanda artık bir şəxsdən əlavə anaç bir moda girir. Məsələn, bir xanım bunu istəyirsə demək, partnerini dəyişmə həyatında olan bəyi bir anaç rola girir. Sanki bir partner modundan çıxıb da ana kimi. Aha. Bunu elə, isti geyin, yəni yeməyini yaxşı ye, xəstələnəcəksən vəsairə tərzi. Sizində ifadələr biraz bir ileri boyutu və bu da bir bəy üçün çox bir sıxıcı bir situasiya yaradır. Münasibətdən uzaqlaşdıracaq bir situasiya yaradır. Heç də xoş olmayan sonra məsələlər girir işin içinə. Və yaxud da ki, illa təbii ki, bu anaç modda olmadan da dəyişim söz konusu ola bilir. Yəni, mütləq deyil bir xanım anaç modda olub dəyişik. Məsələn, sənin fiziki görünüşündə bu xoşuma gəlmir, bunu dəyiş, çəkim belədir, boyun belədir, idmana git və s. Və ya da ki, müqayisə edirlər. Müqayisələr, kifayət qədər müqayisələr aktualdır münasibətlərdə, bəli. Zaten müqayisə bir münasibətdə ən çox zədələyici durumlardan biridir. Bir çox zədələyici durumlar var ki, o doğru daxildir. İki dəyişim də müqayisə ilə başlayır. Sonrasında partner bunu qəbul eləməyəndə, ignor eləyəndə ki, qarşı gələndə, yaxşı, tamam, mən səni heç kəsə müqayisə eləmirəm, amma biz zəhmət bu tərəfini dəyişdir. Hı-hı. Yəni, nə bilim, saçını bu şəklini dəyişdir ya da çox kilolusan bunu dəyişdir. İndi təbii ki bu sadəcə vermiş olduğum, görmüş olduğum, praktikdən çalışmış olduğum cütlüklərdən yola çıxaraq, onların sorunlarından yola çıxaraq öyrəndiyim dəyişim çabalarıdır. Bizi izləyənlər bəlkə çox daha fərqli yöndən dəyişdirirlər, amma hər bir halda məsələ bir dəyişimdirsə bu münasibətinizi korlayacaq bir durumdur. Bunu etməyin. Yəni belə bir cümlə işlətmək istəyirəm orada ki, kiminsə və ya da kimlərinsə sizə etməsini istəmədiyiniz bir şeyi siz partnerunuza etməyin. Bu çünki çox haqsızca bir durumdur. Əgər siz onu qəbul etmək, yəni onun o çəkisi, boyu, nə bilim, hansısa bir takım özəllikləri
sizin için sıkıntıdırsa veya da sizi zorlayacak bir duruma salacaksa, tamam diyebilirsiniz ki ben onun özelliklerini onu tanıyanda, yani yüzüne bakanda bilmərəm ve bunu hayatıma almalıyam, tanımalıyam, bilməliyəm. Bu da hayatını almalısan, tanımalısan, bilməlisən ve bir yerden sonra sen onu sənə uygun olmayan bir partner rolunda görəndə dəyişməyə çalışmaqdansa özünün yollarını ayırmağa çalışmaq daha sağlam bir addım olar. Nəinki karşı tarafı dəyişməyə çalışmaqla daha çox zədələmək, daha çox yaralamaq. Çünki bunu etməklə sən onun səndən sonraki həyatına almaq istədiyi ya da almaq qərarı verdiyi aşamada daha çox güvənsizlik yaradırsan öz qarşı cinsinə qarşı. Ki belə bir artıq or təməldə bir şey qoyursan orada, travma qoyursan belə deyək. Bu edilibsə mənə, bunu bütün xanımlar edər. Bütün xanımlar həyatıma alacağım, hər xanım məni dəyişməyə çalışar. Mənim ya da bu tərəfimi bəyənməz. Məni çirkin his görər ya da mən ona uyğun deyiləm ya da mən ona layiq deyiləm kimisindən orada artıq bir takım düşüncə xətalarına yüklənmiş olar və o insanın özünə gəlməsi, toparlanması, sağlamlaşması bir süreç alar. Ona görə əslində burada hər iki tərəfə də sözüm ki, sizi dəyişdirməyə çalışan insanlardan uzaq olun. Bu heç də egoistcə bir cümlə deyil, tam tərsi. Çünki özünüzün bir dəyəriniz var və bunu kimisə bunu gəlib dəyişdirməsi biraz artıq özünüzü bir yerdən sonra dəyərsizləşdirmə anlamına gəlir. Və o dəyərinizlə sunun özünüzü qarşı tərəfə. Əgər sizi qarşı tərəf o şəkildə görəcəksə, görürsə və qəbul edirsə, tamam, orada bir sıxıntı yoxdur. Görmürsə və ya görməkdə çətinlik çəkirsə, o zaman hər iki tərəf yoluna baxanda daha sağlam münasibətlərdə özlərini tapa bilərlər. Mənə elə gəlir. Çox sağ olun. Mənim növbəti sualım, amma əslində 2-3 sual olacaq, birləşdirəcəm bunu. Tamam, vaxtımızın hər birini ayrı-ayrıqda cavablamağa çalışaram. Baxın, burada danışdıq əslində siz bir ideal münasibətlər, bir düsturunu bizə verir, təqdim elədiniz. Lakin biz bilirik ki, cəmiyyətdə heç də belə deyil çox hallarda. Əslində vermək istədiyim o da deyil. Bəli. Amma elə görünür. Bəli, doğrudur. Mənim sualım budur ki, baxın, biz... İndi kitablarda yazılan bu kişi-qadın münasibətləri, bir də bizim cəmiyyətimizdə hal-hazırda hökm sürən bir durum var ki, ata-ana dominantlıdır. Düzdürmü? Bəli. Yəni, partiyonlar bir-birinə hətta ailə həyatı quranda belə bu təsir azalmır, əksinə çoxalır. Və bunların da irəlidə istər oğlan tərəfdən, istər xanım tərəfdən bir sıra, öncəki düşünmədikləri belə problemlərə yol açır. Bir var partiyaların arasında olan münasibətlər, bir var artıq ailələrin işə qarışması. Və mən səhv edirəmsə, məni düzəldərsiniz, son illərdə bu ayrılmaların statistikası çoxalır. Kifayət qədər. Və biz izləsək, bir şansımız olsa ki, bir obyektiv sual versək, bir obyektiv cavab alsaq qarşı tərəflərdən, görərik ki, əgər bunun 50%-ində partiyalar arasında birbaşa bu əlaqədə olan nizamsızlıq varsa. Aha. Qalan 50% isə ataların ailələr və anaların işə qarışması. Bax, bunun gənc cütlük necə nizamlamalıdır? Ki, necə deyərlər, nə şiş yansın, nə kəbab. Məncə, əslində, hansı ki bu artıq püf bir sual oldu ki, bizi izləyənlər üçün ən maraqlı, ən gözlədikləri sual ki, bəs yaxşı, belə olanda, tamam, mənim partnerimlə münasibətim yaxşıdır, əlbəttə ki, ara sıra olan o çatışmaları çıxarmış olsaq, amma məsələ partnerimdən çox partnerimin ailəsidir ya da həyat yoldaşımın ailəsidir və s. Hətta bir cütlüyümdən belə bir cümlə belə eşitmişdim, siz dedikcə xatırladım. Bizim əslində əsas problemimiz ailələrimiz. Bəli, yəni bəli. Onlar işin içinə daxil olmasa bizdə hər şey qaydasındadır. Bizim heç bir problemimiz yoxdur. Və Azərbaycanca toplumu üçün belə acı bir reallığı demək istəyirəm. Bəlkə də bir çox insanlar bunu qəbul eləməz, amma mən düşünürəm ki, bir çoxlarında belədir. Bu cümlə var ki, biz sadəcə partnerimizla evlənmirik, onun ailəsi ilə evlənirik. Dediyim kimi, əlbəttə bu qəbul edilməyə bilər ki, o insanlara da saygım sonsuzdur. Amma nə qədər partnerlar desə də, cütlüklər desə də, yəni nə qədər özlərini bu sahədə inkişaf elətdirsələr də, yox, biz evimizə girəndən sonra qapını bağlayıb bütün problemləri kənarda qoyuruq. Amma yəni biraz mümkünsüzə yaxın bir şeydir. O problem çünki əgər müzakirə olunursa, bu demək ki, üçüncü şəxslər, indi hər kimdirsə burada ata, ana, bacı, qardaş, o problemin içindədirsə, demək ki, o da evin içindədir. Ona görə burada
Yani iş sadece artık o hayat yoldaşı kisminde olan insanlara düşür de ata anaya da düşür. Ve burada artık ne kadar kabul edilmese de eğer biz problemin hayat yoldaşlarından əlavə, partnerlerden əlavə ailelere de yansıyan tərəfi varsa biz ümumi bir aile terapisi, artık o kök aileni de terapiye daxil edilməliyik. Her ne kadar bizim toplum bunu biraz sıkıntılı bir hala salsa da veya da hiçbir şekilde onları daxil edə bilmədiyimizdə, çünki olur bəzən, məsələn, pasiyent gəlir, bu biraz mövzudan kənarda, amma deyim, pasiyent gəlir individual olaraq çalışmaq üçün və özündən çox ailəsinin, yəni atasının, anasının, bacısının, qardaşının dəyişməsini istəyir. Orada deyəcəyim bir cümlə olur ki, mənim qarşımda olan hal-hazırda sizsiniz, sizin ailənizin bundan xəbəri var və ya da yoxdur, amma qarşımda olan siz olduğunuz üçün bizim işlədiyimiz, işləyəcəyimiz pasiyent statusunda olan sizsiniz. Eyni şey cütlülər üçün də keçərlidir. Əgər buraya ailə daxil olmursa, olmayacaqsa, bizim bu durumda cütlülərin vasitəsilə ailəyə edə biləcəyimiz hər hansı bir şey yoxdur, müdaxilə yoxdur. Heç bir müdaxilə yoxdur yani. Yəni, misal üçün, bəlkə onları müəyyən qədər bir silahlandırmaq olar, necə deyərlər? Artıq bu biraz qeyri-profesionallığa girər, yəqin ki, razılaşarsınız. Məsələn, bilirsiniz, bu necə olar? Cütlüləri ailələrlə bağlı dolduruşa gətirmək mi deyim, nə deyim? Təbii ki də burada cütlükləri maarifləndirmək, aydınlatmaq, fərqindəliklərini yaratmaq və s. bunlar öz yerində. Bu dolduruş və ya da qeyri-profesionallıq deyil. Hı-hı. Bu terapi sürecində işlədiyimiz prosesdir. Amma get sən atana belə de, anana belə de, işte xanıma və ya da bəyə hansısa bir şəkildə direkt olaraq tövsiyələr, yəni o artıq fərqli bir müdaxiləyə girir, o artıq işi daha da çıxmaza salır deyərdim və bizim sayəmizdə, bizim vasitəmizlə ata-anaya qarşı düz onsuz da onlar bizə gələndə bir aqressiya içində gəlirlər ki, hal-hazırda var məsələn individual çalışdığım pasiyentim sırf artıq axırıncı evin axırıncı üzvüdür deyə, övladıdır deyə ata-anadan ayrıla bilmir, ata-ana ilə birlikdə və bu da təbii ki, münasibətə bir takım yerlərdə sıxıntı yaradır. Həmən durub onu yox ayrılmalısan, ayrıl, yəni ayrılsan daha yaxşı olar deyə bir müdaxilədə bulunsam, ata-anası mənim yanıma gələcək, amma fərqli bir şəkildə gələcəklər. Bunu hamımız yaxşı bilirik. Ona görə yox, bizim orada dediyim kimi işləməmiz gərəkən o cütlük olur ki, o tür evlərini paylaşdıqları ata-ana ilə hansı bir tərs, hansı bir üslub içərisində olmalıdırlar ki, yəni özlərindən əlavə digərləri üçün qırıcı olmasına və digərlərinin də onlar üçün qırıcı olmalarını biraz belə qalxan şəklində bir özlərini müdafiəyə alsınlar kimisinə. İşlədiyimiz, işləyəcəyimiz məsələlər budur. Yoxsa direkt olaraq bunu edin, etməyin tərzində deyil. Əlbəttə var, belə deyim, fərqindəliyi olan ailələr də var, hansı ki övladlarının ailə həyatına qarışmayan və ya da qarışmaq istəməyən ailələr, amma kifayət qədər az ailələrdir bunlar, hansı ki barmaqla sayılacaq ailələr və ya da belə deyib, amma işin gedişatında çox fərqli bir boyut alan durumlar olur. Əslində mən əndə bunun tərəfdarıyam ki, ailədə hər kəs özünün statusunu bilsə, məsəl üçün gəlin, gəlin statusunda. Mən bunu hətta çəkinmədən, yəni bəlkə dediyim kimi razı olmazlar bu fikrimdən. Bəzən qaynana, gəlin arasındakı münasibəti hər ikisi tərəfindən sanki qaynana gəlin üçün o mənim qızımdır, gəlinim deyil, gəlin də qaynası üçün o mənim anam olacaq, qaynanam deyil tərzində ifadələr işlətsələr də, ona görə burada demək istədiyim şey əslində harda daha az problemlə qarşılaşarıq, qaynana-qaynana statusunda qaldığında, gəlində-gəlin statusunda. Çünki digər halda bir gəlin qız kimi olmağa davrandığında, başladığında davranmağa, əslində orada problemlər çıxacaq. Amma qaynana və gəlin statusunda olanda, arada o az öncə bəhs elədiyimiz sağlam sərhədləri olduğunda, burada artıq hər kəs, belə Lori dildə deyəcəm, bəlkə biraz kobuz səslənə bilər, amma yerini bildiyində əmin olun ki, daha sağlam ilərləyəcək o ailə münasibəti. Çünki münasibət qaynanadan anaya, gəlindən qıza keçəndə bir yerdə o sərhəd pozulacaq. 100% pozulacaq. Lazımından artıq ehtiyac yox. Bəli. Günay xanım, çox maraqlı mövzudur. Bu son sualımız və bunun ətrafında mənə gəlirsiniz, saatlarla danışa bilərsiniz. Bu bizim cəmiyyətimizdə gəlin etiraf edək ki, demək olar ki, bütün ailələrə sirayət edən məsələdir. Elədir. Mən düşünürəm ki, bir başqa verilişdə məhz bu mövzuya zaman ayıracaq. Çünki mənə də MyMentor'da gələn əksər suallar bax, bu səmtdədir, ailə münasibətləri. İnşallah ki, biz bu mövzuda sizlə yenidən söhbət aparacaq və sizə bir daha təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Mən təşəkkür edirəm dəvətiniz üçün. Oldu. İnşallah görüşürüz. Görüşmək üzərə. Sağ olun.